hamı zirveye çatmaq üçün kimlərisə tapdalayır. Bəs Əhməd Mustafayev zirveye çatmaq üçün kimləri tapdalamağa hazırdır? Ayaz Qasımov hansı dəvətləri geri çevirir? Mənim işimin çoxluğundan rəqəli o da. Efirdən uzaq düşən Abdülxalidi aylar sonra ilk dəfə Günəs Onda görəcəksiniz. Birazdan Günəs Onda. Bravo. Salam aleyküm. Hoş geldiniz aziz tamaşaçılar. Nait Şadxan sizin karşınızda eləşib. Onu mən təqdim edirəm. Koskoca Nait Şadxan'a. Böyük Nait Şadxan. Və mən Ülvira Qarayeva. Ən əsası da odur ki, bizim studiyamızda Zümrüt Rəsulova əyləşib. Ondan da əsas olan... Əsas xəbərlər. Siz görürsünüz ki, vaxtımız dəyişib və saatlarınız 23:50-ni göstərir. Bugündən etibarən bu vaxtda sizin qarşınızda olacaq. Yeni adla köhnə tərkibdir. Hər şeyin təzəsi, tərkibin köhnəsi. Aha, və bizim studiyamızda çox hürmət etdiyimiz yaxşı bir müğənni var. Onun adı Abdülxaliq. Xoş gəldin, Abdülxaliq. Xoş gəlmişsən. Yaxşı müğənni. Yaxşı müğənni. Maraqlı təqdimat. Bizi izləyən hər kəs salamlayıram. Çox gözəldir, çox xoşdur. Amma üç nəfərə bir nəfər biraz... O, məsələ, suallara cavab vermək məsələ. Biz sevərək eləyirik hər şeyi. Hə, yaxşı. Ehtiyacım. Biraz həyatda nəsə olursa sevərək olur. Necədir işlərin? Şükür, indi yavaş-yavaş qaydasına qoyulub. Yəni, arada pauza var idi. Arada müəyyən səbəblərdən ki, bütün mənə izləyən insanlar da, bütün tamaşaçılarımız da bilir ki,
anamı itirdim. Allah keçən əvzə rəhmət eləsin. Ona görə də bir neçə müddət artıq 6 aydır ki, onun necə deyim, müalicəsi və sonlu bir şey olmadı. Ona görə çox stres yaşayırdım. Ondan sonra elə çıxdığın ilk efir bizim efirimizdir. Bəli, ondan sonra ilk efirimizdir və təbii ki, sağ olsun dostlarımız ki, əsas insanın yanında olan yaradıcı insanın sözünün əsas mənasında ki, belə bir deyim var ki, deyir, yaradıcı insanın ruhu yerə qırılmasın. Ruhu sınırsa həyatda hər şeydən sınır. Ona görə mən dostlarıma təşəkkürümü bildirirəm. Şahin Cavaz soydu, ümumiyyətlə nicatdı. Yəni ki, məni və o vəziyyətdən çıxartdılar. Axır qəmimiz olsun və bu ərəfədə yəqin ki, ələkdən də keçirtdiniz. O ələk məsələsi 100%. Şov biznesdə elə bir dostlarımız var müğənnilərdən ümumiyyətlə ki. Yaxşı günün dostuydular. Məhz müğənnilərdən. Bir söz deyim, şov biznesdə bir neçə nəfər oldu ki, çox yox, bir-iki nəfər oldu ki, həqiqətən də. Onların gəlməməkləri, məsəl üçün, ümumiyyətlə zəng vurub baş salıb, belə verməməkləri. Heç ümumiyyətlə gəlmədilər. Hə, ümumiyyətlə gəlməməkləri. Yəni, o biraz mənə, biraz pismə gəldi ki, ağılıma gəlməyən insanlar həmişə oradaydılar. Amma o insanlar var idi ki, həqiqətən də nəsə lazım olandı, yox, belə deyək də, əlk eləyib, hə, məsəl üçün, yəni tanınmış sevilən, seçilən müğənnindən biridir, məsəl üçün. Xalil Quzukəsərin başıfa dönərim, həmişə canla başa, yəni münasibətimiz çox səmimi, gözəl, əlk eləyərək birbirimizə nəsə demişik. Və o müddətdə ki, məsələn, bizdə hüzur məsəl üçün belə Toz rayonda oldu. Məhz Bakıda olan dostlarımız üçün, ümumiyyətlə, gələk ora biraz yol çətindir, uzaqdır. Məsələn, Bakıya da bir oldu. Hətta ora belə gəlməməkləri biraz sual altında qaldı mənim üçün. İndi o insanlarla sonra münasibət olacaq mı? Birisi necə olacaq? Yəni, olmasa ondan yaxşıdır. Və onu qeyd edim ki, hətta birinlə məsəl üçün rastlaşmışam, mənim üçün yox kimi bildirmişəm onun qarşısında. Əbdül, amma müalicə uzun sürdü də, hə? Bilirsiniz, biz başqa tərəfi müalicə olunurdu açığı və gəldi başqa şey çıxdı və bir an içərində o apardı. Yəni, diagnoz düzgün deyildi, yəni bilmirsiniz nədə? Yox, diagnoz ümumiyyətlə o barədə heç onun rahatçılığı olmamışdı. Yəni, şəkəri olub, təzyiqi olub, amma həmişə bu böyrəyində, məsələn, daş olub, bu həmişə bilmişik. Birdən gəldi ki, qara ciyər heç ağla gəlməyən dərəcədə və artıq gecikmiş halda hətta. Hər zamanda deyim ki, həkimə, özü də həkim idi, həkimlərin içində olan adam idi, hər zaman özünün məsəl üçün maraqlandı, nə bilim, qismət. Artıq toparlanmışsan, artıq öz işlərinə davam edirsən. 2015-də idi, deyəsən, sən albom çıxartdın, sondan əvvəli də. 2015 olardı. Hə, bir dəfə albom olub. Bir dənə albom olub və o albomda əvvəllərdən o vaxta qədər oxuduğum bütün mahnıları toplamışdım. 7 il ərzində olan müəyyən səsini. Hə, müəyyən səsini yığmışdım hələ. Çətin edə seçmək? Açıqı, yəni, dinlənilən mahnıları seçib qoymuşdum ora. Bir neçə dənə, belə ki, bir dənəsinə ola bilər ki, təzə yeni qoydum. Amma belə sırf insanların dinlədiyi mahnıları seçib qoydum. Və satılır mı albom? Yox, inanırsınız, nə olur bayramda çıxartdım yandırmağa ki, bəlkə təndə azaltmaq. Vay, vay, öz albomu deyil. Valla, yəni bəlkə nəyəsə xeyri deyilsə. Peşman olmuşdur. Əslində, satış məqsədi ilə eləməmişdir, düzdür onu, sadəcə olur. Açıqı belə bir şey də çıxartmamışdım, 150 dənə, yox, 200 dənə belə bir albom çıxartmışdım. Elə nə yaxşı ki, daha çox çıxartmadım. Yox, çünki bilirdi. Sadəcə olaraq, o bizi nəyə görə? O hamı sual verdi, niyə albomun yoxdur? Məsələn, jurnalistlərə çatan... Əlbə, single tutar ya, bir mahnı ilə. O, bəlkə məndə nəmin hansı bir, məsəl üçün, onu bir lahi şəklində eləyəsən ki, onu qoruyub saxlayasan və təqdimatını eləyəsən. Yəni, albomdan heç cür qazanmaq mümkün deyil, yalnız toydur. Mümkün deyil. Toya da getmək üçün toy mahnısı oxumursan axı sən? Yox, yox. Sırf toya yönəlik, sırf onu düşünərək yazılan mahnılar deyil. Məndə bir şey var ki, inanın ki, efirə çıxıb toy mahnısı oxumaqla cəmat toy vermir. Toy toyda tutursa. Bu bir məna şəkildə ki, toyda məsələn 500 nəfərin qarşısında ifa edirsən, o 500-dən bir 5 nəfər bəyinəndə 5 nəfər gedir, sənə bir 500-də adamlıq bir toy verir. Çünki, ay efirə toy mahnısı oxu, ay bu nədir? Bilirsiniz, bu biraz absurd məsələdir ki, ancaq toy mahnısı oxum efirdə. Bəs bu qədər müğənnilər, bu qədər müğənnilər əllərindən gəlinlə hazırlaşırlar, necə deyirlər, əməlli başdı ki, mən 2 həftədən sonra toy efirdə deyəm, hamısı toy mahnıları. Tanımış müğənnilərdən oldu ki, çıxıb toyda, məsələn, onu bunun mahnısını oxuyur.
Ona pis baxırsınız? Əlbəttə ki pis baxıram. Yəni nə mənada disk şəklində, fonoqrama şəklində, yəni məsəl öz repertuarına salıb. Ya bunu canlı oxu, məsələn başqa bu qədər xalq mahnıları var, gözəl məsəl bəs deyir. Onu oxu. Elə xalq mahnılarından da daha çox insanı oynadan yox olur, düzdürmü? Hə. Demək Ayaz Qasımov da çox gedir toylara və bir çox vaxtı onu qınırlar ki, yeni işləri filanları yoxdur. Bizim əməkdaşımıza müsahibə verib Ayaz Qasımov və özü haqqında, öz ab havası haqqında danışır. Görək nə deyir. Heç özüm də bilmirəm, niyə az-az görmürəm. Amma daha çox vaxt azlığından olur və mən sizə deyim ki, çox vaxtı fikirləşirəm ki, bu proqrama çıxım, çıxmayım, belə bir tərəddüdlər olur. Ona görə seçicisiz proqramlara qarşı, seçicisiz hansı proqrama təbii çıxmaq olur? Təbii ki, elə də olmalıdır, çünki müəyyən dərəcədə... Bəzən bunu tənbəlliklə əlaqələndirirlər ki... Yox, qətiyyən. Ya bilənlər bilir ki, mən təməliyim yoxdur. Mən 14-15-ci ilə keçəcək artıq ki, peşəkar səhnədəyəm və heç vaxtı da təməliy eləməmişəm. Ola bilər ki, çatdırmamışam nəyəsə vaxtında etməyə, çünki mənim işimin çoxluğundan real gəlir o da. Tələbat var, yəni səmimi deyim də. Tələbat olduqca insan vaxt azalır. Çünki hər yerə çatdırmaq olmur. Canlı oxuyan ifaçı, daha doğrusu, çalışır ki, yəni, heç olmasa səsinə də istirahat versin. Yəni, məsəl üçün, 3 gün ardıcıl məclis idarə eləyəndən sonra sahəsi gündə efirə çıxmaq biraz alınmır, yəni, mən özümdən danışıram, alınmır. Bir istirahat da lazımdır, çünki ümumiyyətlə, az istirahat edirik biz. Yəni, daha çox işdə oluruq, daha çox, yəni, hətta istirahat vaxtları da belə, studiyalarda, səs yazma studiyalarında və ya hansısa bir proqramda oluruq. Və əlaq xüsusən, işin çox vaxtdan düşəndə, məsəl üçün, dəvət alıram ki, verilişlərə gəlim, valla alındırmıram. Mən ona görə də üzrxahlıq edirəm ki, gələ bilməyəcəm. Özümün asıl deyil, çünki yoruluram. Yəni, o yorğunluğu bir gün, iki gün fasilə ilə necə olmasa, səs yorulur ən azından. Bilirsiniz, səs, ümumiyyətlə səs də yorur adamı. Tək oxumaq yox, tək səhnədə olmaq yormur. Səs-küy insanın istər-istəməz zehni olaraq yorur və ona görə də ər saat efirə çıxmağa hal olmur. Təmbəllik deyil bu. Sadəcə insan özünə qənaət eləməlidir az da olsa. Son ifadəsindən çox xoşum gəldi. İnsan gərək özünə qənaət eləyə biraz. Amma o arada ki, deyir ki, məni tanıyan insanlar deyil, bilirlər ki, mən təmbəl deyirəm. Valla, mən Ayazı tanıyıram. Mən bilirəm ki, Ayazdan daha təmbəl şov biznesdə tapmaq çətindir. Bax, Ayaz Qasımov indi istirahətdədir. Harada? Türkiyədə. Yox, təkcə o deyil. Bax, verilişə çağırırsa gələ bilmir. Yox, yox, elə Bakıdadır, verilişə gələ bilmir. Ümumiyyətlə, gecikir, ona görə bir adama da, bir adam da yerə ona qoşasan ki, o evdən götürsün, vaxtında gətirsin. Necə ki, Oqtayı da məsələdir. Tələbkar prodüser. Yəni, əslində, Ayaz çox istedatlıdır və mən onun xətirini çox istəyirəm. O, necə girmişdi, patlaşla girmişdi. Konservatoriya bir yerdə oxumuşuq Ayazdan, yəni yaxşı tələbəli illərimiz olub və əqiqətən də Ayaz çox istedatlı olandı. Amma bax gör, neçə ildir artıq onun bir yeniliyi yoxdur. Ən son gördüm, demək Günəl Ələkbərovanın qardaşının toyunda gördüm Ayazı. Dedim ki, Ayaz, yəni yoxsa, nə sənin xəbərin var ki, sən yoxsan? Başa düşürəm ki, toylar yaxşı şeydir, başa düşürəm ki, qazanç yaxşı şeydir, amma efir lazımdır da, yox? Mütləqdir. Bəs niyə bir çoxları efirdən imtina eləyir? Məsəl üçün, Zamiq Hüseynov efirlərdə görsənmir. Elə Ayazın özü, Ayazın ki, mən sırf təmbəlliyə verirəm, ha? Bilirsiniz, Rəxan, mən bir söz deyim ki, tez-tez çıxmanın da mənası yoxdur. Ah, heç çıxmalar. Hə, bu da hibri var, heç çıxmıyorsa, o başqa məsələdir. Yəni, onun problemini özləri bilərlər. Amma tez-tez çıxmanı da mən əleyhinəyim ki, boş-boş yalanlar... Adiləşir. Hə, həm eyni şeyləri elə təkrar. Bir dəfə, məsələn, hansı bir iş görürsən, bir verilişə, məsələn, bir dəfə götürdün, məsələn, proqon hamısında, məsələn, bütün kanallarda. Təzdən bir də çıxırsan. Bu, məsələn, nəsə bir maraqlı olmalıdır, nəsə bir maraq göstərməlisən ki,
Mən də onu əleyhinəyim ki, tez-tez çıxmalıyım. Amma gör Ayaz nə deyir? Ayaz deyir ki, bu səs adamı yorur. 2-3 gün dalbadal canlı ifa toylarda, məclislərdə insan deyir biraz dincəlməlidir və bunun üçün də mən dincəyirəm. Hamı toya gedir də. Ha, ola bilər, nə bilim. Hamı gedir toya və hamı bu səs-küyü eşidir. Yox, orqanizm-orqanizma fərqi var. Mən burdan belə niyə belə danışıram? Ayaz o oxuyanda da toyda görünür ki, artıq həqiqətən. Bir dənə Ayaz da show biznesdə yox, yox, indi dəyişir də. Elə adam var ki, onun üçün asandır. Elə adam da var ki, məsələn, mən bunları nəyə görə deyirəm? Çünki Ayazın qədrini bilirəm və mən onu çox istəyirəm. Və burdan üstünə basa-basa altını belə cıza-cıza deyirəm ki, Ayaz durmaq lazımdır, qalxmaq lazımdır, yeni mahnılar lazımdır. Çünki mən son vaxtlar xalq mahnılarını oxurdu durmadan, məsəl üçün. Siz sözlə qüvvət, bir sözlə deyim ki, Ayaz kimi belə istedadlı insanlar, yəni məsələn Ayazdır, Ramaldır, Zamiqdir. Ramal deyir. Açığını danışıram da mən. Ümumiyyətlə, bu pakaliyyəndə olan məsəl üçün də həmişə biz belə deyək ki, bir sadədə. İstedadlı insanlar efirdə nəyə görə görsənməlidir ki, lazımsızda gəlib çıxması yerinə. Həm də. Və musiqi tərəfdən də mən həmişə deyirəm ki, kimsə hansı bir dostumuzu görəndə istedadlı olan yerdir, amma Allah haqqı, sən digəri üzdə olmalıdır. Çünki başqası gəlir, zövqü körüyür. Tamamilə razıyam bu ilə. Mən yəni sözün əsl mənasında deyirəm. Ramalın ümumiyyətlə efirə görən olur. Elçindir, Ayazdır, Ramaldır, məsəl üçün də. Bu uşaqların yəni ki, daha çox məsəl Rüstəmdir, Şeronla. Yəni, bu pakaliyyəndə olan uşaqları, məsəl üçün, bir çoxu. Yəni, məsəl üçün, bu pakaliyyə istedadlı uşaqlar. Amma Ramal hamısından ayrılır tamamilə, çünki o həm də əsl sənətçidir, bəstəkardır. Rüstəmdirsən, bir albomları vardı onların. Demək, xalq mahnıları ilə, məsəl üçün, Səkinə dair, səhv eləmirəm. Bəli. Onu necə aranjman eləmişlər, onu necə ortaya çıxartmışlar? Bir sənə əzizim, yəni ki, şərt mən Ramalı, məsələn, obisini demirəm. Ümumiyyətlə, bu pakaliyana ki var idi, bizim bir dövrümüz. Bəli, 2004-cü ildə gələnlərdə. Aysi, biz gələndə, yəni çox maraqlıydı. İndi baxıram ki, məsəl üçün ki, həqiqətən də, axşam yazdırır mahnını, bir dənəsə təzələcə eşitmişəm, deyir ki, elə-belə yazdırdı, çıxartdı, indi deyir, 1,5 milyon izləyicisi var, dinləyicisi olub YouTube-da. Bu adam saç ustasıdır, nə bilim, ayaqqabı düzəldən. Demək, tuturda oxuduğu tutur da. Demək, oxuduğu tutur. Valla, bu oxuyandır. Valla, oxuyur tutur. Görürsən, 1,5 milyon izləyicisi var. Sözümün canında qurbanım sən, o da, bilirsiniz necə, bu bir virusdur. O, balaca uşaqlar var, ha. Onun beyni yerdir. Musiqi zövqü körlanır, yavaşlar. Bu məsələ odur. Kifayət qədər keyfiyyətli, nə bilim, adlı-sanlı sənətçilər də eləyirlər. Hamısı, hərdən elə mahnı çıxardırlar ki, çünki o mahnı pul qazandırır. Yox, yenə də deyirəm, biri var ki, istəyirsən, qardaş. Mən indi o mahnılardan birini oxuyardım, amma görüb efirdən biləcəm. Yəni, çəkisi olan və çəkisi olmayan var. Hər şey, məsələn, elə bir mahnı götürə bilərsən, elə bir aranjirovka elətdirərsən ki, tamam fərqli bir şəkildir ki, bu nədir? Amma baxırsan ki, nə aranjiman var, nə bilim, bu harada oxuyub, necə oxuyub. Axı, bu onlara pul qazandırır. Yəni, məsələ ondadır ki, bunlar işi gərək görəsən, bunu da elə, onu da elə. Amma sən bundan insanları məhv edirsən, sən zövqün. Amma indi bax da, ağıllı insanlar deyək ki, sən əgər ağıllısansa, niyə sənin 1 milyonun yoxdur? Amma mənə ağıllı demirsən, amma mənim 1 milyonum var, məsəl üçün. Bu insanlar yaxşı pul qazanır. Qazanır axı. İstedadı yoxdur, səsi yoxdur. Çox pis səs çıxır bundan. Amma görsən ki, Türkiyədə tanıyırlar, Özbəkistanda tanıyırlar. Səsi yoxdur onların? Yəni, dinləmirik də, əslində dinləmirik biz. Biz dinləmirik. Biz dinləmirik, yəni biraz zövqü olan insanlar dinləmir. Amma belə deyək də, geniş kütlə dinləmirik. Gəl belə bir söz deyək də, kütləni kim aparır arxasınca? Musiqi tərəfdən. Onlar aparır. Musiqini gərək, təbliğini düzgün eləyəsən. Valla, o, bu, bugünkü problem deyil, yəni biz danışırıq bugün, bu, ümumi bir problemdir. Əslində, mənim xoşum gəlir, bax, sənin bu cür yanaşmağın, çünki yaşın çox deyil, yəni. 32 yaşım var, nə yaşım var? Əslində, hə, çox deyil, yəni mən öz yaşımın ucalığından bunu deyə bilərəm ki, çox deyil. Və bu cür, sən yaşda insanların bu cür düşünməyə yaxşıdır. Yəni, həm oxuyursan, pulu qazanırsan, həm də ki, müəyyən mənada musiqinin də qayğısına qalırsan. Çünki sənin təhsilin var axı, konservatoriya. Bilirsiniz necə? O önəmlidir, ümumiyyətlə təhsil önəmlidir. Mütləq. Kim ki deyir önəmlidir? Bəs adi istedad, fitri istedad. Bilirsiniz, nə qədər istedadın olsa, o əlifba məsələsi var. Bilirsiniz, mən müğənni görmüşüm, patron kimi oxuyur. Bilirsiniz, bu isə gəlir, deyir ki, ifaçıya. Gör, hansı notdur? Bax, bizim patron kimi reklamlarımız var. Ay, sağ ol. Hamı zirvəyə çatmaq üçün kimlərisə tapdalayır. Bəs Əhməd Mustafayev, zirvəyə çatmaq üçün
kimleri tapdalamağa hazırdır. Birazdan günə sonda. Demək patron kimi oxuyur, amma ki notu tuta bilmir. Bəli, oxuduğu bilmir hardan oxuyur. Ayıbdır sizcə bu? Əlbəttə ki ayıbdır. Bəs ha, pulunu qazanırdı. Bizdə də, Türkiyədə də, hər yerdə də kifayət qədər. Yəni onların istədiyinə 5 il konservatora getməyimə. 7-6 sinifdən də Bülbül adına ortası müzik məktəbə getməyimə heyfim gəlir ki, bu onda yəni bunu yalanla oxumuşuq da biz. Ya məsəl üçün Röyanın musiqi təhsili yoxdur, düzdür, amma hansı pillədədir, neçə illərdir. Gəlin belə danışaq. Necə sevilir, mahnılar necə keyfiyyətlidir. Amma yeri gələndə Röya da haçansa fikirləşib ki, kaş mən bunu biləydim. Təbii ki, o böyük bir plusdur, amma olmadısa, yoxdur, məhz salam geçin yoxdur. Bu gün efirdə ona sual verən və digərinə sual verən yoxdur ki, məsəl üçün, başvurdan, məsəl üçün, hansısa bir musiqi terminlə sual verən yoxdur ki, ona görə cavablandırılmır, hər şey bir yaxşı göstərilir. Amma şərt o deyil axı. İndi məsələ burasındadır ki, Madonna'ya da sual versən musiqi terminlərindən, o cavab verə bilməyəcək Lady Gaga'da həmçinin, Rihanna'da həmçinin, yəni amma onlar oxuyurlar. Məktəb olmalıdır, kim nə deyir, ay, kibarə yazı yaza bilmir, amma yaxşı oxuyur, yaxşı şey deyir o. Yox, kibarə mövzusunda razıyam. Səs texnikasını yanlış öyrədir Emil Bilinlər. O səsi elə yerlə çıxardır ki, indi onda o cür çıxırdı. Ona baxıb kimsə elə çıxardığında səsin körlüyü. Danışıqdır, bir jurnalistikada hansı bir aparıcı, hamısı bunlar hamısı fikir verilir. Düzdür. Bəli. Oxumaqda da biz bunu keçmişik ki, Allah can sağ olsun. Əlbəttə Məmmədov. Məsələn, mən vokaldan getmişəm, məsələn, Teymur Əmrah, Samir Cəfərov, məsələn, konservatoriyada. Eşitmirəm, amma bala, nə deyirsən sən? Sözü bütöv çatdırmaq lazım, fikri çatdırmaq lazımdır. Oxuduğun biz qəzəli, əruz vəzir filan, bunlar hamısı bizim bu şkoladır, bu məktəbdir, bu olmalıdır, yalanla. İndi ki, biz sən niyə oxuyurlar? Burunda. Eşitmirəm, nə deyir, Allah haqqı. Çox vaxt radiyoda demişəm ki, Allah başa düşürəm. Köhnələrdən də eləsi var. Əhməd Mustafayev, gitarist, o da biraz giləylənir, deyir, ayağımın altını qazanlar çox olub. Biraz baxaq, görək nə danışır, sonra studiyamıza qayıdacaq. Ayaq altı qazmalar necə? Yəni, bilirik ki, belə hallarda olur. Onlar çoxdur, təbii ki, o qədər... Məsələn, kim? Kim mani olmağa çalışır? Belə deyim də, kim deyəndə bu ta əvvəldən olub, olacaq da. Çünki həyat özü ümumilikdən mübarizədir. Nəinki show biznesdə, digər sahələrdə də görürsən ki, eşidirəm dostlarınla söhbət eləyəndə artıq məlum olur ki, hamı zirvəyə çatmaq üçün kimlərisə tapdalayır. Və o zirvəyə çatır. Düzdür, mən istəmirəm kimlərisə tapdalıyım. Amma belə deyim də, var, hansı ki ayaq qazanlar çoxdur. Görürsən ki, istər el şənliklərində filan məsələn, vaxtı ilə eləyənlər olub. Amma indi belə deyim də, ona gücləri çatmır. Niyə? Çünki ayağımın altındakı o boş qazılan yerləri elə betonlamışam ki, artıq işləyə bilmirlər oranı, qazmağa yer tapmırlar. O etapları keçmişəm, şükür Allaha. İnanın ki, ta ilk səhnəyə addım atanda, artıq demək olar, mən 7-8 ildir ki səhnədəyəm. Birinci ildə, ikinci ildə görürsən ki, axsadırdılar, büdrədirdilər məni. Sözətə baxanda da Əbdül deyirdi ki, çox istedadlı oğlandı, deyəsən, onun tək səbri idi. Haq da gəldi. Və deyir ki, təməli də möhkəm qoymuşam, betonlamışam, heç kim artıq ayağımın altını qazabiləsin. Amma yeni gələndə... Əsas o da. Yaşadığı səriştəsizlikdən doğan bəzi problemlərdən danışır. Sizdə nələr olub ki, sənətə yeni gələndə o addımları atmışsınız, amma indi geriyə baxanda deyirsiniz. Mən səhvlərim olub ki, qrupdan çıxanda, məsəl üçün, 6-7-dən mahnı birdən aldım, məsəl üçün. Amma onun içində bir dənəsi sevildi. Sənsiz mahnısı vardı İlham Adil qızının, o sevildi. Məsələn, iki pasport kimi. Ondan sonra məsələn, fikirləşdim ki, bunu naxaq eləmiş bunları. Yəni, bunları yavaş-yavaş eləyir. O səhvliklər var ki, məsələn, o fikirləşdim. Bax, Namik qardaşına münasibətlər var. Hə, var. Yəni, demirəm, hər gün görüşürük. Toyuna da gəlmişdi, hə? Mənim toyuma. Gəlib. Gəlmişdi. Gəlmişdi. Siz oradaydın, sən gəlmişdi. Gəlib ora, amma yəni belə qonaq kimi gəlib. Hə, qonaq kimi. Yəni, ifa eləyən deyir axı Namik qardaş. Mən demirəm ki, ifa eləsin. Namik qardaş indi nə ilə məşğuldur? Valla bilmirəm. Yəni, heç birimiz bilmir. Bax, Namik qardaş da birdən parladı, qruplar yaratdı, bir çox işləri gördü, sonra birdən-birə yox oldu. Biz də elə-belə əlim-əlim axtarıq ki, harada Namik qardaş. Yenə deyim, qrupda oxumaq, qrupu sağlamaq çox çətin məsələdir. Qrupda oxuyan uşaqlar gəlib bir-birin. Biz 4 il yarım oxumuşuq da Emin Bədalov, mən, Anar.
Anar məsəl üçün sonra Tural gəldi bizə gəncə. O məsəl Anar İsrailə getdi. Amma Eminlə mən məsəl üçün biz ümumiyyətlə bizdə olan bütövlük nə idi? Birimizin sözünü eşidirdik. Elə indi də dostsuz. İndi münasibətimiz yaxşıdır sözün əsl mənasında. Çünki böyük kiçik var idi. Bugün mən məsəl bunu istəmirəm. Dedim ki, məsəl üçün bu mənim nəsə budur. Dedilər, hə yaxşı ola. Məsəl sabah Emin bir-birimizin ayağını qazmırdı ki, mən bu görürsən bu işi ləngidir. Biz dördümüz bir olmuşuq. Ona görə də gətdik biz o yerə çıxıb çatdırdıq. Amma indiki, məsəl üçün, həm də vəziyyət o deyil. Qabaq, məsəl üçün, indi kimsə göstərirlər ki, bunun fanatları, bunun izləyiciləri, milyon, nəm, 500 min, nəm, nə. Amma Allaha and olsun, mən deyirəm ki, biz bu ulduzluq həyatını biz yaşamışıq. Embraz səhniyə çıxanda mən gülməli gəlirdi ki, mən koftaların üstündə mənim şəklim zadım. Belə dedim ki, əynində cırdıqları olurdu belə. İnanın, Allaha blokda yatırdılar. Yaxşı. Qrupun fanatları idilər. Məhz qrupun fanatları. Belə bizim ayrı ayrı. Belə bir Beatles'ın fanatları. Ayrı ayrı fanatları. Biz yəni bunu haradasa bir il yaşanmışıq. Amma o dövr hər şeyin əl çatmaz olduğu dövr idi. Əbdül, mən də elə bir dövrüm vardı. Blokumda da yatırdılar. Sonra hamı qəşəng-qəşəng dağılışır. Adam rahat deyir biraz. Biz nə görür? Nə mən dedim ki, indiki o izləyicilər var, yalandan yığdırırlar özlərini, pullan alırlar ki, 500 min mənə idi, 500 kar, 1000. O pullan alınır ki. Əlbəttə ki, nə olur? Ay, yox, Instagramda alınır, YouTube-da da alınır mı? Bəli. YouTube-da belə anla bilər ki, Şahin Cavazı reklam oldu. Bəli, Şahin yəqin o işləri yaxşı bilir. Şahin deyirsə demək var. Şahin də bir gün bizim qonağımız olsa, biz ondan da qəşəng söhbət edirik. İnşallah. Yeni layihə var, ondan da danışaq. Birdən vaxtımız sonra kifayət eləməz. Əgər mümkündürsə. Yeni layihə, demək, artıq bu son günlərdə çıxacaq inşallah. Bu, mamamın ruhuna xatir belə bir şey işləmişik. Və təbii ki, burada Şahin Cavazsoy, Nicat, Samir Bayramlı. Fuad İsmailov. Məsələ nədədir ki, ana mahnısı ümumiyyətlə çox olub. Amma bu ana mahnısının içində mən məsələn çox sevdiyim bir mahnı var. Mətəhəl xanım İskəndərlinin 92-ci ildə səhvələmirəm, ifa elədiyi Anam Hardasan. Onu yenidən işıqlandırmışıq və bir musiqi nömrəsi də çəkilib. İnşallah bu yaxınlarda aranjman da bəbirindir. Belə deyim ki, həqiqətən çox sevdiyim bir mahnıdır. Və inşallah bizim tamaşaçılarımız da dinləyən hər bir kəsə çox xoşuna gələcək. Xeyir olsun. Bəs, Əbdül, heç ailə həyatını haqqında heç şiirdə danışmırsan? Danışaq? Nəyə danışaq ailə həyatını? Hər şey yaxşıdır. Həyaladır. Evlad? Bir qız evladım var. Mədinədə adı da. Allah saxlasın. Allah bütün balaları saxlasın. Neçə yaşı var? 2011-ci ildə. 2010-cu ildə. Mədəz yadda saxlayıram. Artıq birinci sinifə gedir. Və necə deyərlər, şükür yaxşıdır. Nə ilə sevindirir Mədinə? Mədinə nə ilə sevindirir? Mədinə bütün günü sevindirir. Nə mənada ki, Mədinə, onu demişəm ki, elə bil, mən, necə deyərlər, o dili qarabaqara məniz deyir məsələsi. Bir yana ona yalan danışa bilmirəm, ondan qasa bilmirəm. Yəni, budursa bu olmalıdır. Amma təbii ki, yoxu da başa düşür, yoxu da başa salmışam ki, Ola bilər ki, atan pul olmasın, yox. Elə olur ki. Mütləq. Olsa da deyərəm ki, yoxdur. Yəni, çünki uşağı gələ ona hazırlayasan. Uşaq 5 nəfərinizə deməsin ki, mən filan şey istəyirəm. Bəs birdən incəsənət sahəsinə gələcəkdə meyli olsa, yenə qoruyub və qadağan eləyəsiniz. Mən belə şəklini görmüşəm, heç oxşamır. Bizdə ümumiyyətlə, bütün uşaqların 99 var, o bacım uşaqları, qardaşım uşaq. Bir dənəsi bizə oxşuyur, bizə qara yağızdır, məsəl üçün, bir sonuncu ayan. Qalan hamısı sarıdır. Bəh, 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 bəh. Fərqi yox da, qardaşım uşaq. Qardaşım uşaq, bacım uşaq. Dərhal mənə baxın, sarışınları söyləyəm. Çünki rəhmətli mamam da elə bir sarı yağız idi, hamısı onu çəkib. Yəni, o barədə deyirəm ki... Daha gözəldirlər yəni. Allah verən payıda yəni. Nə deyə bilər? Amma nəsə sual verir? Mən sual vermişdim ki, incəsənət sahəsinə gələcəkdə meyl eləsə. İncəsənət sahəsi olsun. Ya varsa üzə çıxmalıdır artıq, 7 yaşı var. Yox, çıxası da deyil. Çünki məncə yoxu da. Amma olsa qadağa qoyarsınız ki, mən səni səhnədə görmək istəmirəm. Müəyyən şeylər var ki, məsəl üçün də. Mən qızı, məsəl üçün, piyanist müəlliməsi, belə şeylər xoşlanmışam. Məsəl üçün, xanım, piyanist Qoy məktəbdə geçsin, qəşin, başını qalsın, gəlsin. Bəs istəsə, yəni yox deyə bilərsiniz onu? İcazə verməyəcəm. Oşan,
Mən istəmirəm axı mən çəkdim əziyyət o da çəksin. Konsert vermək fikrin varmı? Konsert məsələsi... Yayda məsəl üçün çox yaşlı teatrda çox yaxşı konsertlər olur. Yəni ona hazır olasan. Konsertin satılmamağı bilet məsələsi var. Belə dəfələr məsələn oturub müzakirə eləmiş ki, söhbət... Yaşlı teatrda çox ucuzdur biletlər və yayda məsəl üçün İzzət orada konsert keçirir, demək olar ki, hər il. Və xeyli adam gedir, baxır. Biraz risk yəni, eləyəsən də yəni. Nə dedirik? Yəni zərər ola bilər orada. Biz mən xoşlamıram ki, müğənni orada oxuyanda yazıq fikir etsin ki, ay Allah, görəsən. Burada nə qədər mənim borcum qaldı, nəyim satıb. Bəs onu prodüser həll eləsin də. Hədə deyirəm, bir yazıq prodüser də gəlir pul olsun ki, həll eləsin də. Prodüser də müğənni gəlir bu konsertdən qabacığına bir 5 man. Pulu müğənni ilə iş demək asandı. Müğənni gəlir bir cibində pul olsun ki, prodüser desin ki, problem yoxdur, eləyək. Vaxt necə gəldi, keçdi söhbətlərdə, heç hiss eləmədi. Artıq bizə deyirlər ki, verilişin vaxtı artıq bitdi. Təsəvvür eləyirsiniz. Mahnı olacaq sizdən və biz də sağollaşırıq. Mahnı, deyəsən, ərəb mahnısı olacaq. Bu, İnta müəllim, mən son dövrləri oxumuşdum. Yəni, çörəkli mahnıdır. Mənzi tutasın, İnta müəllim. Alim, o da, o da. Hə, mən, deyəsən, yaddaşımda qal. Onda oxu, biz də təşəkkür edirik gəlbinə görə. Var olasın, siz sağ olun. Öz tamaşaçılarımızla da sağollaşırıq. Sabah yenə eyni vaxtda, bugünkü vaxtla eyni vaxtda saat 12-10 dəqiqə qalmış. Ağlaşmayın deyək. Daha demirik. Gecəmiz xeyrə qalsın. Sabah görüşərik. İnta müəllim, vəhna o minkə nütəllim. İnta müəllim, vəhna o minkə nütəllim. Nüskut vin damajo, nani dardi kalim. Nüskut vin damajo, nani dardi kalim. Müəllim, inta müəllim, vəhna o minkə nütəllim.